Bəli dostlar, Selendrina Zellar 2 yükləmədədir. Hamıya salamlar dostlar, bugün sizə birlikdə Selendrina Zellar 2 oyunu ilə qarşınızdayam. Play dedim dostlar və burada gördüyünüz kimi Easy, Medium, Hard var. Buradan hələlik dostlar Easy ilə başlayıram. Gördüyünüz kimi dostlar, belə bir otaqdayam və burada belə qapılar var. Hə, bura exitdir dostlar, bura çıxışdır. İndidən hər şeyi öyrənmək lazımdır. Belə bir xəritəmiz var. Heç nə yoxdur. Qıraqlara zada baxaq, birdən açar falan çıxar. Dostlar, musiqisi biraz qorxulu ola bilər. Gəldiyimiz yer buradır. Hə, gəldiyimiz yer. Bismillah, bismillah, qaç! Açan mərsə nə yəqin ki? Açar var. O bağlı qapını aça bilərik. Bir buralara da baxım. Bağla. Heç nə yoxdur. Və heç nə yox idisə mən niyə bura açarım? Bura niyə çıxdı? Mən bura girmişəm, hə. Bura da girdim mi? Bağla, bağla, gələr deyəsən. Həmişə o gələndə belə musiqi çalır. Bura bağlıdır. Yox deyilsən, biz indi haradayıq? X-dən bir çıqqan uzaqdayıq. Allah'a and olsun, bax, Selendrina Zellar birdən daha çox qorxuludur. Easy idi oynayıram hələ, bir dənə kitab çıxmayıb qabağıma. Amma Selendrina çıxıb 100 dəfə. Dostlarım, elə bir yolumu itirdim. Yes, kitab, yaxşı gəlmişəm, yaxşı gəlmişəm. Kimsə var mı? Bura girmişdim mən. Yox, deməli ki, girməmişəm. Sənin mən nə deyim, ağzımın içsə girdi. 2000 years later. Uuu, qəşək, qəşək, bax. Bax. Var, var, bax. İrəliləyiş var, irəliləyiş var. Deməli, biz har... Qaqa. X-star dedi, biz har deyox. Yəni, demə olar, Selendrina'nın özündən qorxuram. Similon! Similon! Bunlardan bir küfür edelim. Aman, aman. Bak, bir küfür edelim sana var ya. Ve açar taptık. Burada hiç ne yoktu? Yes, yes, açar taptık. Şimdi bakırız. Biz buradayıq. İndi hara gedəcəyik? Heç özüm də bilmirəm. Dönüb. Nəzlim. Yes. Yes bro. Yes kitab. Bax 3 dənə kitabımız qaldı. 3-cə dənə, 3-cə dənə. Slenderin də ha. Sənin mən. Otağıma girmişəm də neyləmişəm? Teddy nanı sənin. Teddy. Enteresan bir konuşmalar oluyor 5-10 dakikada. Farkında mısınız? Evet ya. Götür də. Hə. Yes, kitab, yes, kitab, yes. Kitab tapdıq. 6 dənə kitabımız var. Dostlar, 2 dənə kitabım qalıb. Dostlar, yes, yes, sonunda kitabı tapdıq, axırıncı kitabı tapdıq, valla, bir saat hələ videonu dayandırmışdım, axtarırdım. Dostlar, kitabı tapdıq.
Deməli, hara gedirik? Promoy Next-ə gedirik. Next nə idi? X-ə gedirik. Hə, nə isə. Oha da. Qaç. Ardiyam. Düz getməliyəm. Ayda. Dostlar, təsəvvür edin, ölürük indi. Bütün kitabları tapmışıq. Ayda, ora getməliyəm təzədən. Ora gedib tez sağa dönəcəm. Sakit olaq, sakit olaq. Əfsü də. Dostlar, qaçırıq. Qaçırıq, dostlar, qaçırıq. 1, 2, 3. Və dostlar, oyun bitdi. Cellar 1-dən də qaçdıq, cellar 2-dən də. Yes. Qapı bağlandı. Dostlar, bugünkü videomuz bu qədər idi. Yəni, bu qədər əziyyət çəkinim dostlar. Siz də qarşılığında kanalımıza abunə olub videomuza like atmağı unutmayın. Gələnki videoya qədər görüşənə dək.